Azerbaycan-Ermənistan sərhədində biz söz sahibiyik. Bu təbiidir və bundan sonra da söz sahibi olacağıq. Bu sözləri Azərbaycan Prezidenti İlham Əliyev Kəlbəcər rayonuna səfəri zamanı deyib. Ona görə bu məsələ ilə bağlı bəzən hansısa xarici dairələrdə də qeyri-adekvat fikirlər səsləndirilir. Buna ehtiyac yoxdur. Biz harda lazım bilmişiksə, orada da durmuşuq və əgər bu kimisə narahat edirsə, əgər kimsə əsəbləşirsə necə deyərlər, getsinlər su içsinlər deyə dövlət başçısı qeyd edib.